Aprilin 6-sında Azərbaycan və Türkiyə hərbi qulluqçularının iştiraki ilə rabitə qoşunlarının birgə taktiki xüsusi təlimləri başlayır. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Aprelin 8-inədək davam edəcək təlimlərdə qoşunların qarşılıqlı fəaliyyətinin təşkili, səhra idarəetmə məntəqələrinin açılması və digər tədbirlər icra olunacaq. Həmçinin hərbi rabitəçilər təlim döyüş tapşırıqlarının yerinə yetirilməsi rayonlarına çıxarılaraq vahid rabitə sisteminin təşkil edilməsi üzrə tapşırıqları yerinə yetirəcəklər.